Vətən müharibəmizin qəhrəmanlarından biri Şəhid Mehdi Murtuzovun son videosudur bu. Şəhadətə yüksəlməzdən bir neçə gün öncə çəkdiyi qısa videoda yaxınları ilə sağollaşır Mehdi. Sanki şəhidlik zirvəsini fəth edəcəyini hiss edirmiş. 23 yaşlı Mehdi Murtuzov Qubanın Alpan kəndində dünyaya gəlib. Hərbi olan marağı səbəbindən əskəri xidmətdən sonra ordu sıralarında qalmağa qərar verib. Ən böyük arzusu torpaqlarımızı düşməndən azad etmək olub. O çox nümunəvi və dərslərə hazırlıqlı gələrdi. Xüsusilə idman və hərbi dərsləri də o fəal iştirak edirdi. Mən ona deyəndə ki, sənin buna səbəbi nədir? Deyirdi, müəllimə bula bilsin ki, gələcəkdə hərbçisi olan. Və Mehdi bir də işitdim ki, hərbi hissəyə gedib, oxumağa gedib, və o evə gələn müddətdə, müəyyən bir dövrdə məzuniyyət götürüb evə gəlmişdi. Mən dedim ki, Mehdi, sən bu hərbini necə seçdin? Dedi ki, müəllim, mən öz vətənimi çox sevirəm. Mən güzə bilmirəm ki, Azərbaycanın torpaqları mənfur ərmənilərin əsarəti altında olsun. Çalışacağım ki, bu torpaqların azad edilməsində mən də iştirakliyim. Vətən müharibəmiz başlayan gündən döyüşlərə atılan Mehdi əsil qəhrəman kimi şücaət göstərib. O, Kəlbəcərin bir neçə yaşayış məntəqəsinin azad olunmasında iştirak edib. Bu döyüşlərdə yaralansa da, hospitala getməkdən imtina edərək döyüş yoldaşlarından ayrılmayıb. Murovdağ zirvəsinin azad olunması uğrunda gedən qızğın döyüşdə snayper gülləsinə tuş gələrək şəhid olub. Döyüş yoldaşlarının verdiyi məlumata görə Mehdi çox igidliklə vuruşub. Heç kim qabağına çıxa bilməyib, elə bil ki, döyüş yoldaşları elə bil ki, onun çəkindirsə də biraz irəli getməkdə, nə eləməkdə, Mehdi hər halda deyib ki, yox, bir nəfər otaq yoldaşı şəhid olub qucağında. Deyib ki, Təbrizin mütləq qanını almalıyam, ona görə də döyüşə atılıb, yaralı halda, qolu yaralı halda Mehdi mənə zəng eləyəndə deyib ki, Baba, qolumdan yaralanmışam. Təbrizin qanını almaq üçün mən geri dura bilmərəm. Ona görə də Mehdi döyüşə çox məhdliklə atılıb. Çox Mehdi döyüşkən uşaq idi, çılğın uşaq idi. Bütün şəhidlərimizə hamısına Allah rəhmət eləsin. Onun içində Mehdiyə də. 23 yaşlı qəhrəman aprel və tovuz döyüşlərinin də iştirakçısı olub. Vətən müharibəmiz zamanı qanı ilə tarix yazan Mehdi Murtuzov hər birimizin qüruruna çevrildi. Mən fəxr edirəm ki, Mehdi bizim nəslimizin nümunəsi, kəndimizin nümunəsidir. Azərbaycan oğlu kimi. Mən fəxr edirəm ki, qardaşım bu cür igid övlad böyüdü. Azərbaycana layiq, Azərbaycana layiqli bir övlad böyüdü. Mən bir şəhid bacısı olaraq qardaşımla fəxr edirəm, qurur duyuram. Kiməm cəsur, igid, qəhrəman qardaşım var. Fəxr edirəm ki, mən Mehdinin bacısıyam. Bu ailədə böyümüşəm, o mənim qardaşımdır. Qeyd edək ki, 44 günlük zəfər yürüşümüzdə göstərdiyi şücaətinə görə Mehdi Murtuzov vətən uğrunda, igidliyə görə və Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilib.